Nəhayət, çox dəyərlə Əqrəb bücə insanları. Baxaq görək may 2022-də həyatınızın bir çox tərəflərində sizləri nələr gözləyir? Sağlıqda, sevgidə, işdə, gəlirlərinizdə, sizlərin həyatında nələr baş verəcək? Bəli, mayız, yəni may 2022 Əqrəb bücə insanlar üçün necə gəlir? Nələr olacaq? vidyom edəcəyəm və videomuz 2 hissədən ibarətdir. Orakul və Tarot kartlarından istifadə edəcəm. 2-ci hissəmizdə isə sizlərə özəl olaraq dəmlənmiş, içilmiş bir qəhvə falı baxımımız var və mütləq şəkildə abunə olun. Nəyə görə? Çünki videodakı enerjilər yalnız kanala abunə olan insanlar üçün keçərlidir. Və ilk kartımız sizin karyeranıza bağlı olsun. Baxaq görək, dəyərlə qırəblər. Karyeranızda gəlirlərinizdə işiniz var, işiniz yoxdur, fərq etmir. Bura təsirləniz də aiddir. Planlarınız, layihələriniz, almaq istədikləriniz, satmaq istədikləriniz, maddiyatınız, pulunuz və s. sizləri nələr göznə ər. Bir kart seçəcəm. Və çox dəyərli əqrəblər, hiss edirəm bu ay başarı-başarı ardınca olacaq. Yəni əslində Çox hərəkətli olacağınız, çox uğurlu olacağınız bir ay kimi görürəm. Xüsusilə də ayın ilk 2 həftəsi siz aşırı məşğul olacaqsınız. İlk həftənin sonu ıı, bəzi xəbərlər var ki, bunlar, yəni həll etməyiniz gərəkən problemlər yaxud da ötdəsindən gəlməyiniz gərəkən işlərdir ki, ondan sonra hərəkətlilik daha da artacaq. Kariyer həyatınızda və e, diqqət edin başınızın bu qədər qarışdığı, fürsətlərin, işlərin e, yoğun olduğu, yaxşı getdiyi bir dövrdə birlərlə başınızın üzərindən iş çevirə bilər bil xəyanətə uğraya bilərsiniz. Yaxud bilmirəm amma bir fitnə, bir fəsad içində özünüz də bilmədən ola bilərsiniz. Belə şeylərə diqqət edin. Çünki bu kartda yatmış gözəl var və görürsünüz o yatıb amma üzərinə kol kos basıbdır. O isə xəyal görür. Yəni yuxu görür. Yuxuda bir necə deyim, gözəl bir şeylər. Yəni xəyalında qurduğu gözəl bir şeylər. Birisi ilə qovuşacağı, yaxud bir bir şeylərin ailə olacağını görür. Bu isə o deməkdir ki, yəni siz kiməsə güvənə bilərsiz. Siz kiməsə etibar edə bilərsiniz. Yəni gözlərinizi yuma bilərsiniz. Sadəcə olaraq nələr isə, kimlər isə etibar edə bilərsiniz. Yaxud da sadəcə kiməsə güvənib kiminsə ardınca yola çıxa bilərsiniz. Bir partnyorluq da edə bilərsiniz. Birisi ilə birləşə də bilərsiniz. Yaxud bilsinin sözünə güvənib də hansısa bir işin arxasına icad çıxa bilərsiniz. Ham olaq söhbət nədən gedir bilmirəm amma yatmamağa, türklər demiş ayaqda uyumamağa çalışın. Çünki doğrudan sözün əsl mənasında sizi yuxuya verib də arxanızdan işlə görmək istəyən insanlar var. Xüsusilə də may-may sayı paxıl, yəni xudbin riyakar insanların əqrəb bürcündən olanların ətrafında daha çox olacağını görürəm. Və Bunu soruşsanız nə üçün? Çünki Əqrəb bürcü insanları may ayında, xüsusilə də ayın 17-sindən 15 və 17-sindən etibarən karyerası ilə bağlı, yüksəlişlə bağlı bir zirvəyə qalxacaq və bu xüsusilə də bu zirvəyə qalxdığınız dövrlərdə sanki bir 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 işlərdən medeyim, məşğul olduğunuz bir şeylərdən medeyim. Veda edib yeni bir səhifə açırsınız. Yeni bir layihə var, yeni bir başlanğıc, yeni bir mövqe, yeni bir status, yeni bir iş də ola bilər. Yeni bir ev də ala bilərsiz, yeni bir maşın da ola bilər. Yaxud yeni bir iş də işə də düzələ bilərsiniz, iş təklifi və s. amma bir yenilik görünür. Yəni arzunuza çatmanız, bir yeniliyiniz görünür. Amma bu ərəfədə diqqət edin nə qədər çox uğur o qədər çox paxıl və xain insan ətrafınızda olacaq xüsusilə də bir nəfərə daha çox diqqət etməniz gərəklidir sanki kölgə və kölgə sizi izləyir daim yenə yəni, bir göz sizin üzərinizdə də bir izləmə durumu mövcuddur və bu insan hətta kimdirsə o qaxtdığınız mövqeydən narahat olacaq yəni sizi oradan düşürməyə çalışa bilən bir insandır və belə şeylərə diqqət etməyiniz gərəkəndir. Ümumi olaraq enerjı pozitivdir, amma aldanmamanız, yəni bu xəyanət hər nədirsə, yəni belə deyim də çox çox eqist davranmayın. Yəni mən hər şey uğurludur, məndə hər şey uğur və şanslar üst, -üst, -üst üstədir, mən istədimi aldım və sakit ola bilərəm və gözlərimi yuma bilərəm deyib, yəni bir arxayənçılıq moduna girərsəniz, itkiniz ola bilər. Aslında bunu deməyə çalışıram. Yəni rahat olmayın, baxmayaraq başarı var amma rahat olmayın. Və növbəti kartımız, baxaq görək, aşkda. Yəni sevgidə, Əqrəb bürcü insanlarını nələri gözləyir? Bəli, Əqrəblər. Aha. Ay sizə qrep bürcündən olan insanlar görünür sizə kinlənən, sizin vaxtı ilə qəlbini qırdığınızmı desəm, ə, yaxud ə, seçib seçmədiyinizdən əmin ola bilmədiyiniz birisi mi var, arxada qoyduğunuz, yaxud arxada qoyacağınız bir, üzərində qərarsız qaldığınız bir insan görürəm və sanki bu insan sizi bir manipulyasiya etməyə, manipulyasiya etməyə çalışacaq. Amma hiss edirəm ki, içinizdə bu insanla bağlı bir şeylər, bir şeylər qırılacaq. Yəni artıq may ayında, mayıs ayında əqrəb bürcü insanları anlayacaq ki, yəni keçmişdən yaxud da ki, həqiqətən könlünün istəmədiyi bir insandan tutub durmaq havaydır, boşunadır və və ə baxan görürsünüz burada bir manipulyasiya durumu var. Biri sizizin üzərinizdə çalışır. Sanki amma siz ona qarşı çox buz krayıçəsi kimi, yəni ki bir hissiyat ölgünlüyü var. Sizdə bir hissiyat ölməsi var. Yəni bir şey hiss etmirsən. Zamanında da sanki bir şeylər qırılıb içinizdə. Birazcık güvənə bildiyiniz, birazcık qəlbinizi demirəm sevdiyiniz, amma qəlbinizi qızandırdığınız biri ola bilər, amma artıq içinizdə bitən bitmişdir, amma o sizi ələ keçirməyə çalışacaq və və belə şeylər, yəni belə şeylər ə, sizi hipnotizə etməsin. Yəni belə şeylər sizi ə, təsirləndirməsin. Çünki ə, keçmiş keçmişdir, keçmiş bitmişdir. Çünki yeni enerjilər. Hissedirəm, Əqrəb bürcündən olanlar xüsusilə də karyera yolu, iş yolu iş yolu ilə bağlı bizəni tanıya bilərsiniz. Ümumiyyətlə olaraq da yeni enerjilər, yəni yeni insanlar və yeni um, tanışlıqlar xəstə sizdə. Sanki yəni bu ay həyatınızın adamına, yaxud da sizi çox um, rahat hiss etdirən, çox dəyərli hiss etdirən birisini tanıya bilərsiniz. Bir enerji ilə tanış ola bilərsiniz. Ümumiyyətlə olaraq bir imperatoruçi havasında olacaqsınız. Yəni Aşkda, sevgidə bir a, yaxşı mənada bir bolluq, bərəkət dövrü olacaq sizin üçün. Yəni ən sevilən qadın ya yəni, da ən çox arxası yıcaqçılan kişi obrazına çevriləcəksiniz may ayında, may ayında, xüsusilə də ayın e, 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 demək, a, ayın 15-i 20-si ərəfələrində bunu ən çox hiss edəcəksiniz ki, yəni siz ulduz kimi parlayırsınız və hər kəs sizə doğru can atır və bu arada doğru insan seçmə şansınız da çox olacaq. Yəni çalışın ə manipulyasiyə edənlərə, divanıb də həyatınızda qalmağa çalışanlara göz yummayın. Yəni bitirməniz gərəkən nöqtə qoymanız gərəkən yerdə nöqtəni qoyun, çünki gedən sizdən gedəcəkdir, əks tərəfdə də biraz vicdan ə, məsələsi edə bilərsiniz. Yəni bir bitirməklə bağlı vicdan məsələsi edə bilərsiniz, yaxud da radd etməklə bağlı vicdan məsələsi edə bilərsiniz, amma etməyin, çünki Burda yenə də itirəcək olan siz ola bilərsiniz. Ona görə də yeni enerjilərə, yeni insanlara açılın, önünüzə baxın ki, mayıs xüsusilə də bu yenilik cəhətdən, xüsusilə aşkda yenilik cəhətdən çox uğurlu bir aydır. Və baxaq görək sağlamlıqda əqrəbləri nələr gözləyir. Əqrəb bürcü insanları sağlamlıqla bağlı ə, ə, hər hansı bir bir əməliyyat mı deyim, bir əzilməmi, bir ə, bilmirəm, amma bir bədən olaraq, yəni fiziki olaraq bir zədə alma durumu ola bilər, bir əməliyyat durumu da ola bilər. Yəni biraz bir xoşa gəlməz bir şeylər yaşaya bilərsiniz, amma e, nəticə olaraq baxın, e, görsünüz, nəticə olaraq e, bu problem hər nədirsə sizdə çözüldü. Hər nədirsə sizdə çözüldü və soyuq bağlı, soyuqdəymə ilə bağlı problemləriniz də ola bilər. Buna diqqət edin və sanki gündəlik bir müayinə, müalicə, necə deyim, metabolizma zəifliyi ilə bağlı gündəlik bir müayinə, müalicə dövrü də görünür sizdə. Və özünüz olmaya bilərsiniz ailədən, çünki burada bu kart ailəni də təmsil edir. Ailədən, evinizdən, yəni sizin kulyənizdən ə e, olan birlərə də ola bilər ki, onun sağlamlığı ilə bağlı bax belə bir əzilmə, yıxılma, bir qəza, bilmirəm, hər hansı belə bir e, xəsarət durumu ilə bağlı narahatçılıq keçirə bilərsiniz. Amma bilin ki, sonuç olaraq yaxşı olacaq. İndi isə baxaq. E, görək evlənin Əqrəb bücündən olan insanlara bütün enerjinin hansı mesajı var, dəyərlə qıra bilərəm may ayı üçün uğur və dialaq, işlərdə uğur və davamlı irəliləmə. Bir də əqrəb bürcünə olan insanlar hansısa bir layihəyə başlaya bilərlər. Yəni görürəm, hansısa yeni bir layihəyə başlaya bilərlər və eyni zamanda da bir yolçuluq var. Bir yola çıxırsınız əzizlərim. Bu yol maddi mənada da ola bilər. Yəni işlə bağlı bir yolçuluq, bir karyeranın, bir yeniliyin başlanacağı. Eyni zamanda da real bir yoldan da söhbət gedə bilər ki, real bir yola çıxırsınız və bu yol hər nədirsə, sizə uğur gətirir. Və əzizlərim, iki kart seçək. Baxaq Əqrəb bürcündən olan kişilər, yəni Əqrəblər. Ərəbə qəqrəblər sizin ağlınızda, fikrinizdə tutduğunuz o xanım, o qadın sizlər üçün nələr hiss edir əzizlərim? Nələr düşünür? Bilməm, anlata bilirəmmi? Söylənmirmi qurur məsələsi, yapıp hatalarını görməməyi seçdiğinde səninlə danışmaq imkansızlaşır. Dəyərlə qəqrəb kişiləri qarşı tərəf ə demək söyləmlərimi qurur məsələsi yapıb xətalarını görməməyi seçdiyini. Yəni biraz sizin egoist olduğunuzu, bencil olduğunuzu bilir. Daha doğrusu haqqınız da belə düşünülür. Arada bir çəkim yasası var deyir. Bu adam mənə qarşı çox xətalıdır, çox səf edir, çox qırır, çox tökür. Bəzən mənə çox diqqətsiz qoyur amma bu adamdan heçcürə vaz keçə bilmirəm amma bu aralarda onunla danışmaq deyir mümkünsüzdür. Və növbəti kartımız dəyərlə Əqrəb qadınları üçün olacaq. Baxaq görək, çox dəyərlə Əqrəb dişiləri, yəni Əqrəb bürcü qadınları, sizin ağlınızda tutduğunuz, fikrinizdən, qəlbinizdən keçirdiyiniz o insan, o kişi, o partnyor, eril partnyor. Sizlər üçün nə hiss edir? Sizimlə bağlı hansı düşüncelere sahipti buradan bir kart seçecek benim bu kart olsun bilmiyorum konu üzerine düşünsem de henüz bir çare bulmuş değilim şimdilik düşünmeyi erteledim e, bu insan e, herhangi bir gözlerinin içinde olduğunuz bir insan olabilir sanki siz narahatçılık hissedirsiniz bu insanla bağlı eee tam olaraq bilmirəm necə bir narahatlıq sanki hansısa problemlərin öhdəsindən gəlməkdə onu zəif görürsən. Sanki biraz sizdə ona qarşı bir acıma duyğusu da var. Və sizinlə bağlı dəqiq düşüncələrini e, bilmədiyiniz bir tipdir. Tam olaraq da nə istədiyinə əmin ola bilmirsən. Elə onun da özünü də etiraf etdiyi kimi hələlik deyir, e, düşünməyi tərlədim çünki hələ də e, bu aramızda olub bitənlər haqqında konkret bir düşüncəyə sahib deyiləm. Bu kimdirsə bir qədər gərgətli insandır və Əqrəb bürcü qadınlarının enerjisini bir qədər pozacaq, bir qədər dengəsini pozacaq bir enerji kimi, bir insan kimi hiss etdim, gərgətli bir insan kimi. Və növbəti 2 kartımız baxaq görək Əqrəb bürcündən olan insanlar May istəyəni may ayında atmanız gərəkən atdım və atmamanız gereken atdığım nədir? Yəni nə etməlisiniz? Yoxsa bunun tam tərsi nəyi etməməlisiniz? Əvvəla baxaq. Nəyi etməlisiniz və nəyi etməməlisiniz? Və bir də burada bir niyyətli olaq. Dəstəmizin sonuncu kartına ədalət kartı gəldi və burdakı iki kartın da məzmununda bir eynilik, bir yaxınlıq var diqqət verirsiniz hər iki tərəfdə də siz iki düşüncə arasındasınız. Yəni etməli olduğunuz məsələlə də bağlı, etməməli olduğunuz məsələlə bağlı. İndi bir açıqlama gətirəcəm və ədalət kartı da burada elə-belədən deyil. Deməq, əqrəb bücündən olan insanlar hiss edirəm ki, may ayında bir az atacağınız addımlarda, xüsusilə də işlə bağlı atacağınız addımlarda iki həyatınızın dönüş nöqtəsinə çəkilən böyük yenilikləriniz, böyük xəbərləriniz, istər yaxşı, istə pis işlə bağlı olacaq mayısda. Və burada sizi bir hissləri ilə məntiqi arasında qalan görürəm və e, atmalı olduğunuz addım e, əlinizdə olana daha çox dəyər verməlisiniz, əlinizdə olana daha çox önəm verməlisiniz. Bunu gördüm. Yəni biraz e, xam xəyalların peşindən ə qaçmamalsınız. Yəni hər gələn xəbər, hər gələn təklif ardınca da qaça biləri olmayan, çünki bu sizi bəzən yanalda bilər və birləri sizin yerinizdə olmamanızdan, sizin bir şeyləri yarım buraxmanızdan ya da bir şeyləri ona buraxmanızdan idarəçiliyi mi deyim, bilmirəm, amma birsinə güvənib, yəni bir şeyləri sadəcə onun öhdəsinə buraxa bilərsiniz və bunu kimlər isə fürsət bilə bilər səbət pulunuzdan da gedə bilər, evinizdən də gedə bilər, işinizdən də gedə bilər, işdəki məqamınızdan da gedə bilər, amma istənilən halda kartla deyir, əldə olanları dəyərləndirin, çünki sanki əlinizdəsinə də dəyərləndirilməsi gərəkən çox böyük bir fürsət var və bu fürsət mayesdə, may ayında xüsusilə də ayın ə, demək hiss edirəm ki, 14-15-indən sonra bu fürsət əlinizdə parlayacaq və görəcəksiniz ki, uzun zamandan bələ çəkdiyiniz əziyyətin, bəli, bəhrəsi indi, indi əlinizə gəlir və necə lazımdır, gəlir. Və əgər və, e, his və məntiq arasında qalsanız, əqrəblər məntiqiniz sizi qətiyyən aldatmayacaq. E, məntiq e, qərarları almağa daha çox üstünlük verin, nəinki emosional qərarlar. E, yəni e, önə baxın, önünüzdə olana baxın, önünüzdə olana diqqət edin yəni daha doğrusu əlinizdə olanların qadrını bilin, diqqət edin və məntiq qərarlar alın bir şeyə başlayanda və bitirəndə. Atmanız gərəkən addım budur və əqrəb bürcü insanlar atmamamız gərəkən addım nədir? Vəzifənin başından, işin başından, evin başından, maşının başından, pulun başından bir yərə getməyin. Söhbət idarəçilikdən gedir. Araba kartı bir şeyləri idarə etmə və rəhbərliyi nəzərdə tutur. Yəni dediyim kimi sanki kimilərsa pusqudadır və idarəçiliyi, rəhbərliyi ipləri e, hakimiyyət də ola bilər. Bu həmişə bir e, sadəcə söz yeritmək Bilmirəm, sadəcə birisi üzərində hakimiyyət də ola bilər. Sadəcə özün özünün hakimi sən kimi anlamına da gəlir araba kartı. Yəni öz həyatının ipləri, öz həyatının idarəsi, işinin idarəsi, məqamının idarəsi, ilişkinin idarəsi səndə də anlamına gəlir və deyir ki, bu ipləri qəti yəni əldən buraxmaq xüsusilə də kimsəyə etibar etməmə. Və e, haqsızlığa yol verməməyə çalışın. Əqrəb bürcü insanları nə olursa olsun ədalət kartı gəldi. Baxın, 2 bir kərar arasında qalacaqsınız. Bir e, demək, e, emosiya və məntiq arasında qaldığınızı görürəm. Maya ayında, maya ayında emosiya, hisslər və məntiq arasında qal qalığınızı görürəm. Amma çalışın, dərin bir e, haqsızlığa, yəni birisinə haqsızlıq etməyə yol verməyin, amma öz haqqınızı da kimsəyə yedirtməyin. Belə, indi isə baxaq görək, Əqrəb bürcündən olan insanlar, qəhvə falımızda sizlər üçün nələr var? və qəhvə falımızı diqqət eləyək. Düşündüyümdən maraqlı bir fal oxşuyur. Və burada nələr var? Mhm. Mm qəhvə falımızda nələr var? E, Əvvəlcə qəhvə falımızda Əqrəb bürcündən olan insanlar üçün bir pilləli. Baxın, bir pilləkən görürəm, hiss edirəm, bir pilləkən. Pilekən e, sanki bir yerə bir məqama dırmanırsınız. Baxın pillə pillə, pillə pillə qalxırsınız. Bu o deməkdir ki, maaşda bir e, məqama yüksələ bilərsiniz. Bir məqam xüsusilə parasal pulunuzun üzərinə pul qoya bilərsiniz. Pillə pillə, tamla tamla. Evinizin üzərinə ev artıra bilərsiniz. Maşınınıza maşın maşınınızın yanına bir dənə də maşın alıb qoya bilərsiniz. Yəni bir artma, bir yüksəlmə. Ən zamanda da işdə olan bir yüksəlməyə, karyerada olan bir yüksəlməyə də, yaxud da ki hansısa bir xoş bir bir nailiyətə də işarə edir. Sonra sanki burada bir dəvəkarvanı var. Bir karvan, baxın, mən bir karvan görürəm. Bu karvan yaxşı bir e, yüklü para və ard-arda gələn maddiatla bağlı, xüsusilə borçlarınız varsa, pulla, parayla sıxıntılarınız varsa, sanki əlinizdə olan paranı onu onu 20-si arası çıxaracaqsınız. Əqrək bürcü. May ayının 10-u 20-si arası pulla bağlı hər hansı bir itki verə bilərsiniz. Yaxud da e, məcbur qalıb nəyəsə pul e, xərcləyə bilərsiniz. Küllü bir bir şey, bir pul çıxa bilər sizdən, amma bu sıxıntını, yəni həll edəcəksiniz. Bu pulu, bu maddiatı yaxud ola bilər, nə isə sata da bilərsiniz. Yaxud bir şeylərdən vaz keçə bilərsiniz maddi anlamda, amma bunu yerinə qoyacaqsınız. Bunu bərpa edəcəksiniz. Sonra burada bir meymun görürəm. Baxın, mən ə, bir meymun görürəm. Meymun biraz belə qeyri-ciddi bir ə, insana işarədir. Qeyri-ciddi bir insan, qeyri-ciddi bir insan, hansı ki, siz onu ciddi almamalısınız. Qeyri-ciddi bir insan və siz onu ciddi almamalısınız. Mən belə hiss edirəm. Bu biraz Əm necə deyim? Lori formalı da deyək, təlxəklik edə bilər. Yəni biraz özünü olduğundan fərqli göstərə bilər, yaxud ə, biraz bir balaca əyləndirə bilər sizi. Sizin üçün bir balaca xoş ə, şərait yarada bilər, yaxud bir ə, xoş bir şeylər yaşada bilər, amma ardında sizi ağlada da bilər. Çünki biraz tüklər demiş, biraz maymun iştahlı. Biraz sanki öz iştahı üçün öz ə, məqsədi üçün çalışan bir insandır. Hə, yəni bu insanı siz siz düşün düşündürmürsüz. Yəni o sizi düşünmür, fərqində də deyil heç nəyin. Yəni heç nəyi sizi, həyatda e, baş verənləri çox da tüklər demiş umrunda olmayan bir insandır. Baş verənlər onun vicdanı da deyil o qədər və qeyri-ciddi bir yanaşması olan insandır. Belə bir insan gəlib keçə bilər həyatınızdan. Yəni belə. Sonra burada hissedirəm bir ə, məhkəmə və yaxud dövlət qapısı, xəstəxana, ə, bilmirəm hər hansı bir dövlət orqanına baxan bir yol çəkdi, bir sənəd, sənəd, kağızlar, belə bir prosedur ola bilər. Ə, bunun də ötəsindən başarı ilə gələcəksən. Sonra burda bir ə, ağaç görürəm, bir ağaç və at çıxır. Ağaç, yəni bir ə ailəvi məsələləri, ailənizi, yaxınlarınızı, sevdiklərinizi təmsil edir. Sağlığınızı da təmsil edir eyni zamanda. Murad, yəni sağlamlığınızda nə problem var, həllini tapacaq və eyni zamanda ailə ilə bağlı şad və xoş bir şeylər baş verəcək. Ailə ilə bağlı, evinizlə bağlı, övladlarınızla bağlı, ailənizlə bağlı, valideynlərinizlə bağlı xoş, şad, xürrəm e, hadisələr baş verəcək. Sonra baxaq görək burda nə var. Nəlbəkimizdə nə var, əzizlərim? <coughs> Baxaq. Qəhvəmiz tam damla damlasın. Tam damlasın ki, formaları yaxşı oxuya bilək. Mhm. <coughs> və ə, demək burada nə görürəm? Burada otlayan bir ə, sanki bir 200 inək, 200, daha çox öküz çökün boynuzları var. Baxın bu hissədə. Bu öküz düşmənə işarədir. Ə, düşmənə işarədir. Amma hiss edirəm ki, bu düşmən ailənin içində deyil. Bu düşmən ə, iş yolu ola bilər. Bu düşmən kənar bir insandır. Qoxumundan və yaxın ətrafdan kənar bir insan və xüsusilə də sizə aid bir şeylərə göz dikmiş bir insandır. Amma susur, yəni bir qıraqda durubdur, sakitcə bir kənara çəkilibdir. Sonra əqrəb bücü insanları, baxın, 4 bir yanınız insan qaynıyır. Maida-maida, yəni Bir bir depressiya abu havası bundan qabaq ola bilər ki, yəni mən diqqətli deyiləm, mən kimsə istəmir, yəni bir şeylər yolunda getməyə bilər şəxsi həyatla bağlı. Amma mayıs 4 bir yanınız insanla qaynıyır. Həm bir tərəfdən keçmiş münasibətləri bitirdiyiniz birlərlə birllərindən xəbərlər gəlir, bir tərəfdən yeni insanlar tanıyırsınız. Belə bir qarışıq döyəmə keçirsiniz. Amma Galıxordan MD Arkan sizin üçün çox da qarşıqlıq yoxdur. Sadəcə olaraq siz e, belə deyim də e, o yolun ortasında dayanmışsınız. Sadəcə keçmişlə gələcəyə bir anlıq gəlib sizin yanınızdan ötüb keçir. Yəni istərsən seçim edib həyatınızın bilsinə ala bilmək üçün yaxşı bir aydır. Kifayət qədər pozitiv bir aydır Mars. Amma burada yenə deyirəm, baxın, burada yenə hiss edirəm bir e, bir quş var e, burada bir quş görürəm. Amma A bilmirəm, nədən isə o bir quş görürəm, bir göz görürəm. A bir mənə neqativ bir enerji verən bir insan hiss edirəm. Yəni ki, əqrəblərin sanki bir keçmiş yaşantısı ilə bağlı bir, bir bir birisindən bir xəbər gözləyirsiniz. Sizin də gözünüz kiminsə üstündədir amma amma bu keçmişi artıq buraxma vaxtıdır. Keçmişi buraxmağın vaxtıdır. Keçmişi buraxın, çünki ə e, yeni insanlar, yeni münasibətlər var qapınızda. Yeni insanlar, yeni münasibətlər hiss edirəm. Həyatınızda, qapınızda. Başqa Əqrəb bürcündən olanlara başqa baxaq. Nəlbəkimizi fırlayaq və baxaq, üç tərəfə, üç tərəfə elə bil ki, yol var. Üç tərəfdən yol var. E, üç tərəfə çıxış var. Üç dənə önəmli bir hadisə baş verəcək. Və bu üç önəmli hadisənin biri bir məqamdır. Biri bir e, demək e, yüksəliş ciddi bir uğurla bağlıdır. İkisi isə bir e, yolla, yeni bir başlanğıcla ola bilər. Real bir yola, yola çıxmaqla da bağlı ola bilər. Yəni ki, bir yol, bir yola çıxmaq mənasını verir. Yəni iki dənə e, bir yol açılır önünüzdə iki yol var. Bu iki yol, bu iki cığır arasında dayanmışsınız. Seçməlisiz. Bumu, bumu? Bumu, bumu? Amma hər kəs ruzuludur, hər kəs uğurludur. Və sanki bunlardan biri mütləq dövlət e, qapısı, yaxud hansısa bir önəmli bir rəsmi bir yerlə də bağlı ola bilər. Baxaq, başqa nə var? Hı, hmm, baxaq, başqa nə var? Y Əqrəb bürcündən olan insanlar belə bir e, böyük, böyük, böyük bir bit 2 3 4 5 va hiss edirəm ki belə çox e, flörtöz deyillər də səhv eləmirəm məsələn. Yəni ki biraz flört e, ətrafınızda sizinlə flört etmək istəyən, sizinlə münasibət qurmaq istəyən insanlar çox olacaq, amma e, belə deyim, yenidən aşiq ola bilərsiz. Yenidən e, bir az tükənmiş kalbiniz çarpa bilər. Yəni bilisiz sizi etkiləyə bilər. Çox önəmli bir insanla sizi etkiliyəcək, önəmli bir insanla tanışacağınızı gördüm və bir nəfər də sizi çox önəmli bir məqamı yüksəltməyinizlə bağlı sizə köməklik elədi, bir əl uzandı və sizi bir dağ boyunca qaldırdı. Hə, bunu gördüm. Bir də balıq var burada, amma böyük bir balıqdır. Bu yaxşı bir pulmu deyim, yaxşı bir evlə bağlı biri, yaxşı bir irəlilənməmi deyim. Ee, necə deyirlər? Yaxşı bir maddiatla bağlı bir şeylərə sahib olmaq deməkdir. Belə. Bu qədər dəyərlə qırabilər. Sizlə çox sevirəm. Özünüzə yaxşı baxın. Falımızı, qahvemizi, uğur ki, həmin diləklərimiz keçək olsun. Gələən günlərədək.